Novruz bayramı münasibətilə qeyri-iş günləri olmasına baxmayaraq gücləndirilmiş iş rejimində çalışan qurumlarımız var. Həmin qurumlardan biri də Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin Təmizlik Departamentidir. Departament tərəfindən gündəlik olaraq tullantılar ərazilərdən daşınır. Küçələrin təmiz saxlanılmasına xüsusi diqqət yetirilir. Şəhərin hər bir ərazisi diqqət mərkəzində saxlanılır. Yollar xüsusi texnikalar və canlı qüvvə tərəfindən təmizlənir. Görülən işlər şəhərin təmiz saxlanılması üçün mühüm addımdır. Lalə Əliyeva, Şəmistan Fikrətli, İlbrus İsmayılov, Dünya TV.